Düşüyor hiç düşmedi. Sultan salamlayıram. Yani bu tədbirlə bağlı əsas proyektin rəhbəri sənsən də. Bununla bağlı nə deyə bilərsən bizə? Bugün bizim Vəliyev çıxmağımızın səbəbkarı Gülərsün Zahir Məhəmməd dostum, sənətkar, ifaçısı, gözəl insan. İndi biraz da siz onun suallarınızı verin. Qiymətə, yəni, baxan az daha biləcəksiniz ki, niyə mən bu insanı dəstək edirəm. Bizim əsas mövzumuz nə idi? Əsas mövzumuz ki, bu elə bir alətdir ki, çoxdandır bu Azərbaycanda. Necə olunur? Bu toylarda ifa, yəni, bu elə bir alətdir ki, bu saraylarda istifadə olunan bir alətdir. Və Vüqar bəylə oturduğu qərara gəldi ki, belə deyim də, kompozisiya bir klip çəkdir. Bu kompozisiyada adı yaz xatirələrdir. Çox gözəl bir musiqidir. Çox insana böyük bir təsir bağışlayan bir əsərdir, belə deyim. Ondan sonra qərara gəldi buna klip çəkdirir və klip də çəkdirdik. Ondan sonra düşündük ki, gəl buna gözəl prezentasiya edir. Yəni təqdim edir. Avropada fikirləşirsən, yəni Avropa prodüsü fikirləşdir ki, başqa ölkələrdə də Allah olsun, sağ olun. Tədbir olsun. İnşallah, niyə də olmasın? Yəqin olurlar. İnşallah. Yəni fikirləşirik ki, əlbəttə, Avropada da olacaq. Bir neçə ölkələr var ki, fikirləşirik ki, bir tərəf olacaq. Ən yaxın bir zamanları, yəqin ki, ölkələrdir. Biz daha da keyfiyyətini görəcəyik, inşallah. İnşallah, bəs neçə idi? Məs necə oldu ki, sənə müraciət elədilər? Yəni, səndən çalışsın. Prodüserlər bu dəqiqə çoxdur. Prodüserlər yox, istəşənlər çoxdur. Prodüser kəlməsi çox mümkün, əsiz mümkün. Və Vüqar bəy mənə təşrif olunmuşdan əvvəl, Vüqar bəy mən bildiyimə qədər mənim haqqında məlumat olunur. Və ondan sonra razıdan gəlir ki, imlə mənə müraciət eləsin. Elə də bizim iş birliyimiz alındı. Həm də ki, belə də baxanda biz uzaqda bir qovun çıxırıq. Özür təqdim, elə neçə ildir? Vüqar Şəhzadə. Neçə ildir həm də ki, 8 yaşında birinci sınıfda tar dərsində gəlmişəm. Yəni, 25 il olar. İlk klipində də? Yəni, çəkilişlərimiz çox olub. Klip kimi ilk klip. Bəs necə oldu Sultana məhz müraciət elədim? Fikirli bilmək istərdim. Sultanı çoxdan tanıyırız bu birisi. Yəni, Azərbaycanda hal-hazırda yetərincə prodüserlər var. Bir çoxları. Yəni, bu dəqiqə Sultan adlandırdı disk daşıyan. Məhz siz də o fikirdəsiniz ki, bəzi prodüserlər disk daşıyan. Yox. Valla, mən başqa prodüserləri bilmirəm, yəni Sultan prodüser bəndə var, yəni yaxın qardaşımdır, yəni ki, yaxın qızımdır, qardaşdır. Yəni Sultan bu disk daşımır, bir nədə ki, mən disk daşımıram, yəni ki, bu işdə böyük köməyi əziyyət edə Sultan almışam. Yəni ki, müştərək edilir bu işi. Bizim aramızda prodüser, müzikçi söhbəti yoxdur. Aha, bəs hansı mahnını ifa eləmişsən? Yaz xatirələri adında bir kompozisiya. Aha, sözləri musiqisi kimindir? Sözləri yoxdur musiqinin. Sözləri yoxdur musiqinin. Musiqisi də bir türk bəstəkarının bir filmində gedib o musiqi. Yəni, soundtrack bir 15 saniyə bir şeydir. Onu götürmüş ki, ağzıma ilə bir şey eləmiş ki, 3 dəqiqə edin, 8 saniyə. Aha, uğurlar, disk fikirləşirsiniz gələcəkdə? Mən yenə deyirəm ki, mənə elə gəlir ki, bu klipdən sonra burada böyük bir maraq olacaq. Və bu vaxtda fikirləşmişik, niyə də olmasın? Yəni, bu Azərbaycanın hər bir aləti, siz bilirsiniz ki, bizim üçün bunu çox omurlayırlar və s. və s. və s. Amma burada doğrudan da gözəl bir ideyadır ki, niyə də o kult, niyə də ultla olan, yəni ifa olunan musiqilə o elə əlbəttə da ola bilər. Bəs qalmaqala düşsə necə, kömək olacaq Sultan? Biz hər şeydən əvvəl, Vüqarınca bəyəndə biz qardaşıq və biz hər şeyi sırf sənətə görə edirik. Yəni burada biz nəsə gütmürük, maddi mənim. Bizim əsas odur ki, biz ilkimizi yüksək səviyyədə təbii edirik. Uğurlar, inşallah başqa vaxtı. Çox sağ olun. Yeni bir kliplə görüşürüz. Çox sağ olun.